2020-ci il aprelin 1-dən 2-sinə keçən gecədən başlayaraq Azərbaycan silahlı qüvvələri ilə Ermənistan hərbi birləşmələri arasında döyüşlər baş verib. Həmin döyüşlər Azərbaycan silahlı qüvvələrinin qələbəsi ilə nəticələnmiş, Tərtər rayonunun Talış kəndi və ətrafındakı yüksəkliklər, Seysulan kəndi, Cəbrayıl rayonunun Lərətəpə yüksəkliyi və Cocuq Mərcanlı kəndi, Görənboy rayonunun Gülistan kəndi, Tərtər rayonunun Qazaqlar kəndi və Madagiz kəndi istiqamətində yollar düşməndən azad olundu. Aprel döyüşlərində Ermənistanın 30-adək tank, 320 canlı qüvvəsi məhv edilib, 500-dən artıq hərbçisi yaralanıb. Döyüşlər nəticəsində Azərbaycan Silahlı Qüvvələri 2000 hektarlıq ərazini işğaldan azad etdi. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüşlərdə iştirak edən hər bir kəsin qarşısında baş əyir, şəhidlərin ruhunu dərin ehtiramla yad edirik. Allah bütün şəhidlərə rəhmət eləsin. Amin.